Salam. Hazırda biz Macaristanın Bakıda keçirilən müstəqillik günü mərasimindəyik və bir qədər öncə Macaristanın Azərbaycandakı səfiri cənab Tamaş Dorma və Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev çıxış etdilər. Hazırda biz cənab səfirdən məhz müstəqillik günü ilə bağlı fikirləri və əlbəttə ki Azərbaycan və Macaristan arasındakı əlaqələrlə bağlı söhbətləşəcəyik. Cənab səfir, təbrik edirik. Təşəkkür edirəm, sağ olun, təşəkkürlər. Cənab səfir, müstəqillik günü və bu günü Azərbaycanda qeyd etmək. Yəni Macaristan və Azərbaycan arasında kifayət qədər gözəl münasibətlər var. Macaristan baş naziri Viktor Orban Şuşada da olmuşdu. Yəni əlaqələr də genişlənir. İstərdik hər halda fikirlərinizi bölüşəsiniz bu bayram günündə, bu qardaş və dost ölkədə olmaqdan. Çox sağ olun sualınız üçün, axşamınız xeyir. Belə bugün biz 23 oktyabr 1956 Macaristanın inkilabinin il dönümünü kutluyoruz. Bu bizim milli günümüz, aynı zamanda 1989 Macaristan Respublikası'nın komünizm çöktüğünden sonra ilan edilmesinin yıl dönümüdür. Bugün Bakü'de Azerbaycan'da kutluyoruz. Azerbaycanlı dostlarımızla birge Cenab Nazir Sahil Babayev bizim şeref konağımızdı. Biz ikimiz de Azerbaycan-Macaristan münasebetler hakkında danıştık. İki ülkenin münasebetleri gerçekten çok yüksek seviyede. Geçen yıl elave getirilmiş stratejik emekdaşlık seviyesine ulaştık. Bizim münasebetlerimiz her alanda çok güçlü ve çok kuvvetlidir. Macaristan'ın neft şirketi Azerbaycan'da Orta Avrupa'dan en büyük yatırımcıdır. Bu yıl Macaristan'ın doğalgaz şirketi MVM Şahdeniz'de 5% pay aldı. Bizim farma şirketlerimiz Azerbaycan'da aktifler, hem Aegis hem de Richter. Onların da ilave için planları var. Ondan sonra bunu vurgulamak isterim ki Macaristan azad olunmuş bölgelerin berpa edilmesine katılıyor. Biz Sultanlık kendini berpa edeceğiz, bizim şirketimiz ve Macaristan hükümeti tarafından verilen bir mektep açılacak Sultanlı'da, inşa edilecek. Yani demek istediğim, münasebetlerimiz çok güçlü, hem siyasi, hem ekonomik, hem sivil alanda. Cənab səfir, teşekkür ederik ve bir daha sizi təbrik ederik. Çok sağ olun, teşekkürler. Sağ olun. Sağ olun. Ve benim söhbətim Macaristan-Azərbaycandakı səfiri Cənab Tamaş Dorma idi.